Belarus Müdafiə Nazirliyi ordunun cavab qüvvələrinin sınaqlarının ikinci mərhələsinin başlandığını elan edir. Bu mərhələdə Ukrayna Silahlı Qüvvələrindən gələn mümkün təhlükə ilə əlaqədar rəsmi Minsk Ukrayna ilə sərhədə qoşun yeridəcək. Bunu Belarus Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Müdafiə Nazirinin birinci mavini Viktor Guleviç məlumat verib. Baş Qərargah rəisinin sözlərinə görə Ukrayna Silahlı Qüvvələri cənub istiqamətində 20 min nəfərlik hərbi birləşmə yaradıb ki, bu da Belarusdan analoji reaksiya tələb edir.